Akşamınız xeyir değerli izleyiciler. Sizinle Qafqazda sülh proyektidir. Tural Ağalı və Vüsal Başarafi. Vüsala dərin minnətdarlığımı bildirmək istəyirəm ki, iki gündə əziyyət çəkib mənimlə buradakı Kənd Camaatı ilə, Qusardakı Camaatı ilə görüşməyə mənə köməkliyə oldu, dəstək oldu. Vüsal olmasaydı bu layihəni mən bu cürə həyata keçə bilməyəcəkdim. Çox çəkirəm Vüsal. Mən də sizə təşəkkür edirəm. Bu mənim ən başlıca olaraq bir vətəndaşlıq borcumdur. Vətənimə, dövlətimə bir borcumdur. Buna vətən üçün hər şeyi etməliyik. Nəinki informasiya müharibəsi lazım gələrsə, cəhədə də əlimizdə avtomat götürüb döyüşməliyik. Bu da bizim öz cəbhəmizdə, sosial mediada düşmənlərə qarşı öz mübarizəmizi aparırıq. Hər kəsdən maksimal paylaşım və like gözləyirik. Təşəkkürlər. Teşekkürler.